Prezident İlham Əliyev Ağsafaya səfəri çərçivəsində Heydər Əliyev adına Mədəniyyət və İstirahət Parkında yerləşən Gənclər Mərkəzinin açılışında iştirak etdi. Dövlət başçısının diqqətinə çatdırıldı ki, ümumi sahəsi 450 kvadrat metr olan mərkəzin birinci mərtəbəsində Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin dövlət gənclər siyasəti ilə bağlı həyata keçirdikləri silsilə tədbirlər, eləcə də Ağstafa rayonuna səfərlərini əks etdirən fotogürşələr yaradılıb. Bu mərtəbədə karaoke diskoteka salonunda fəaliyyət göstərir. Salonda ən müasir tələblərə cavab verən səs akustika sistemi quraşdırılıb. Burada müasir kafe də fəaliyyət göstərir. Mərkəzin ikinci mərtəbəsində isə interaktiv və pneumatik stent atıcılığı salonu yaradılıb. Dövlət başçısına məlumat verildi ki, burada ən son avadanlıqlardan istifadə olunub. Bundan başqa mərkəzdəki 3D formatlı sinema klub da orijinallığı ilə diqqət çəkir. Klubda Amerika Birləşmiş Ştatları, Fransa və Yaponiyanın ən son avadanlıqları quraşdırılıb, 2D və 3D formatlı kino filmlərin nümayişi üçün hər cür şərait yaradılıb. Burada yüksək sürətli internet kafe də fəaliyyət göstərəcək. Gənclər Mərkəzinin qonşuluğunda 260 yerlik yay kinoteatrı və diskoteka meydançası tikilib. Bu obyekt Heydər Əliyev adına Mədəniyyət və İstirahət Parkına üz tutan yerli sakinlərin və qonaqların istirahətinin daha da mənalı keçməsinə əlavə imkanlar yaradır. Heydər Əliyev adına Mədəniyyət və İstirahət Parkı, parkdakı Gənclər Mərkəzi və yay kinoteatrı ilə tanış olan dövlət başçısı müvafiq tapşırıq və tövsiyələrini verdi.